Az TV başda olmaqla telekanallarımızın, qəzet vəsaytlarımızın eləcə də deputat, siyasətçi, politoloq, hərbi ekspertlərin və s. başı Qərbi, ABŞ, Avropanı, Fransanı söyməyə. ABŞ kiminə hərək bir dövlətin ölkəmizdəki casus şəbəkəsini ifşa etməyə qarışdığı bir zamanda ən böyük və yaxın qonşumuz, strateji müttəfiqimiz olan Rusiyanın sülh məramlı sayılan hərbi qüvvələri Qarabağın dağlıq hissəsində, yəni suveren ərazimizdə qalmaqla dövlətimizə qarşı ən azı virtual təxribatlarını davam etdirirlər. Moderator Azınson araşdırmasından bəlli olur ki, əvvəlki aylarda olduğu kimi, silahlı qüvvələrimizin 19-20 sentyabr əməliyyatlarından sonra da Rusiya Müdafiə Nazirliyinin rəsmi saytındakı sülh məramlılara aid bölmədə təxminən 1 həftəni çıxmaq şərti ilə qalan günlərə aid dislokasiya xəritələrində Laçın şəhəri bu ölkənin hərbi qüvvələrinin məsuliyyət zonasına daxil olunur. Bu 3 dekabr 2023-cü il tarixindəki sonuncu xəritədə də belədir. Dəqiq araşdırma aparmaq çətindir. Səbəb odur ki, Rusiya Müdafiə Nazirliyinin saytının həmin bölməsində bir neçə dəqiqə izləmə apardıqdan sonra sayta giriş bloklanır. Ancaq biz gündəlik olaraq bəhs edilən saytın xəbər bülletenləri və dislokasiya xəritələrini izlədiyimizdən deyə bilərik ki, maksimum 7, 8 gün istisna olmaqla, son 3 aya yaxın müddətlərdə Rusiya Müdafiə Nazirliyi laçını öz məsuliyyət zonasından çıxarmayıb. Ümumiyyətlə dəfələrlə qeyd etdiyimiz kimi Laçın şəhəri 2022-ci il avqustun 26-sından, yəni qanunsuz məskunlaşdırılmış ermənlər həmin rayon mərkəzi, eləcə də rayonun Zabuq və Sus kəndlərini tərk etdikdən və ali baş komandan İlham Əliyev özü şəxsən bu şəhərə daxil olaraq həmin məkanın da Azərbaycan dövləti və ordusunun birbaşa nəzarətinə daxil olduğunu bəyan etdikdən bəri keçən müddətdə də, hansı səbəbdən isə Rusiyanın hədəfində olub Bekrem 1 il 3 aydan çox müddətdəki günlərin böyük əksəriyyətini laçını virtual işqal altında saxlayıb. Artıq bunun səbəbini təsadüf, texniki səhv və ya Rusiya Müdafiə Nazirliyinin həmin xəritələri tərtib edən Moskvadakı əməkdaşlarının sərxoş vəziyyətdə olması ilə izah etmək çox gülüncdür. Təəssüf ki, bəhs edilən dövr ərzində bu haqqda yazdığımız xəbər və araşdırmalara Hamçınin Müdafiə Nazirliyinə müraciətlərimizə rəhmən hərbi ekspertlər Üzeyir Cəfərov və Ədalət Verdiyev istisna olmaqla hansısa rəsmi və ya qeyri-rəsmi şəxsin bu məsələ haqqında ciddi açıqlama verməsinə rast gəlməmişik. Halbuki Rusiya Nazirliyinin belə uzun bir müddətdə Laçin kimi hərbi strateji və hazırda güclü və geniş bərpa və yenidən qurma işlərinin getdiyi Böyük maliyə və insan resurslarının xərcləndiyi bir şəhəri virtual işğalda saxlamasını yalnız müstəqil Azərbaycan dövlətinə və xalqına müəyyən bir mesaj kimi dəyərləndirmək mümkündür. Çalyanda 2 nəfərin ölümü ilə nəticələnən bədbəxt hadisə baş verib. Çalyan şəhəri Babayev küçəsində yerləşən mənzildə kirayə yaşayan 2 hərbiçin məyiti aşkar olunub. Onların dəmqazından zəhərlənərək vəfat etdiyi qeyd edilir. Xatırladaq ki, vəfat edən hərbiçilər Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin hərbiçiləri olub.